Bu qadırlara diqqətlə baxın. Baxın və unutmayın. Bizlər unutqanır. Bilirəm. Unudacaqsınız. Keçmişini unudan sabahına kör gedər, deyərlər. Bizləri sülhə səsləyənlərə, Qarabağdan xəbəri olana da, xəbəri olmayanlara da deyirəm. Baxın. Bu müsibətlərin lentə alan bizlər Göz yaşımızı ikimizə axıda axıda, qanağlaya ağlaya yaşamışıq və məğlub damğası altında yaşayırıq. Əlində silah tutan oğlan, səndən soruşuram. Əlində böyük səlahiyyəti olanlar, sizdən soruşuram. Ömrümüzün yaşan limiti qurtarır. Belə də yaşayaq mı? Bəs ermənilərin bizlərə verdikləri zulmlərin cavabını vermək vaxtı deyilmi nəyi gözləyirik yanmış ocağın külünə dönmüş ömrümüzü sülküləkləri apardı daha nəyi gözləyirik nəyi bu acı həqiqətlərə dözəkmi gözləyəkmi cavab sizdədir son elə vaxt olur ki mən nə qədər fikirləşmişəm mən uşaqlarımı yaddan çıxıb mənim tapa bilməmişəm uşaqlarımı. Yəni o qədər çox vəzifə dolmuşam, düşünmüşəm, mən, mən uşaqlarımın adı nədir? Mən onu tapa bilməmişəm. Yəni elə bir vəziyyətdir. Deməli bizim üçümüzü də məni, oğlumu yezdəmi. Həm yezdəmdir, həm başım oğludur. Onu bizim üçümüzün də məhdl getdirlər, məhdlə bağladılar başımızdan. Belə. Maşını fortona. Bir qollarımızı bağladılar, kələsər nəftili ilə. Apardılar hadırto. Saldırırlar orada polis məntəqəsinə. Polis məntəqəsində, məntəqəsində əllərlə düşən daş, kərpic, tubinka, hətta lapatka ə, maşında olan mantrovka götürüb gətirəcək kimliyi ilə asıl olmaları. Siz böyük, siz kiçik, üstü, vayni, üstüsə də vəhşəsinə döyütdülər bizi. Üç sutqa iç qolu bağlın. Ermənlilər gəlirdi hər gün. Deyirdi, biri gəlir, deyirdi, iki nəfər adam ver, apararam işlətməyə. Biri gəlirdi, deyirdi, mə üç nəfər lazımdır. Biri gəlir, beş nəfər lazımdır. Nazorov onlar sözsüz verirdilər bizi apardı bir işlətməyə. Qapıda işlədən vaxtda bizi çox işgəncəyə gətirdilər. Dövdülər, döyüb apardılar. Hətta körpə uşaqlar nə də yolda gedəndə onlara da belə daş atırdılar. Orda məni, bizi tutan, yəni hamımızı tutan el oydu. Belə bir canlı yech adamdı. Elə belərdin ki, Erməni deyil yanı belə girdi içəri oğluma bir şilladdırdı. Həy əlamət çıxdı, otumuşam məndə. Qaldı məyana dedim ki bu dolanları erməni sıqırdadı. Bunun yanında dedim. Dedim ki, bunları yagınca öldürəssə hamınız öldürəcəksiz. Amma mənim qarışım sizdən birdir. Bir şey idi, Erməniyə dedim. Məni öldürdül. Onların ölümünü mən görməyim. Avtomatın qundağı ilə, ondan sonra Pajarshtdə olan Londel, Lafaskad və belə şeylərdən qolumuzu, qıçımızı, demək olar ki, hər yerimizi əzdirdilər, sındırdılar. Avtomatı da mənim başımın ortasından keçirdilər. İndi burada yerəyə varamusun görürsüz gör burada. Sorun parmağım bu başparmağın qırbağıb yəni avtomat tutmuşam. Avtomat atmışam. Sonra Şənnəmin bu alt yerindən burdan avtomatdan keçirlər burada. Şüşə türməsində 4 dənə qabırqamı qırıqlardır burdan. Ən nəhayət ki, şuan türməsinə gətirdilər. Şuan türməsində içi buraxırlar üstümüzə. Bax, qolum, qucum hamısı yeyib, birmən yox, bütün uşaqların hamısı. Bizim əllərim şikastı. O kadar lom, lomla vururlar, beton üstüne koydular, lomla böyle vururlar ki, işkence verirler. Kıçanı sındırdılar ki, birden kaçar, ne bileyim, ne olmazsa olmazı işkencelerini verirler. Cebrail o ağır günlerde koruyan erenler az olmamıştı. Onların sayları yüzlerledir. Bu gün 368 nəfər Cəbrayilli doğma ata-baba yurdunun düşməndən müdafiəsi zamanı şəhid olub. 6 nəfər rayon sakini isə Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Onu da xatırladaq ki, bu işğal zamanı nəinki Cəbrayilli müdafiədən əskərlər, həm də xeyli sayda mülki əhali də erməni vəhşiliyinin qurbanı olub. Çox qorxucu bir oğlan vardı. Onu hamızın bir yerdə üstünə iç salmışlar. O o işgənçiyə dözə bilmədi. Başına ağa gəldi. Ən məhəkkə axşam öldü o. Biz sütkə qalmadıq. Deyim, biz Martsunca vallanda tərsər döyüşündə 7-8 dənə tankımız yaralanmışdı. Erməni tankistidir. Bizinkilər onlar də yaralanmışdı, ölüm vəziyyətindədillər. Onlar gəldilər Balansiya gecə bizi götürdülər. Apardılar bizim qanımızı çəkdilər qanından. Qruplarını, qan şəhdlər o Erməniyə vurdular ki, Ermənilər həyata qayıtsın. Hətta məndən o qədər qan almışdılar ki, mən özüm də døldüm. Orda mənim bir quvatlıdan bir oğlan vardı. Şuşan türməsində söyğüdü. Hətta getdə bunusa bir verə sürtdülər. Elə paltarı. O qarın yağışın qabanda qaldı. Bir cüngalı getdi görək ölübdü. Beləcə minilliklərin yadıqarı olan tarixi, dini və mədəni abidələri, milli memarlıq nümunələri ilə zəngin Cəbrayıl rayonu Ermən fitnəsinin qurbanına çevrildi. Mələk məkanı Cəbrayıl talan edildi. Qarabağə ilk dəfə 1828-ci ildə gəlmiş ermənlərin nankorluğu, gəlib yerləşdikləri yerə sahiblənmək kimi xəbis niyyətləri özünü burada da bürüzə verdi. Müzik Xayın işğal nəticəsində 1050 kvadrat kilometr ərazisi, 52604 nəfər əhalisi olan Cəbrayılın əsrlərin şahidi olan 132 tarix abidəsi, 149 mədəniyyət ocağı, bir şəhəri, dörd qəsəbəsi, 92 kəndi, 13147 ədəd yaşayış evi, onlarla səhiyyə, təhsil, sənaye obyektləri 4480 hektar meşə, 58568 hektar əkin və otlaq sahəsi, 8000 hektar üzüm bağları, 28 soğan anbarı, 118 kəhrizi darmadağın edildi, talandı. İş qazanıcı Cəbrayl rayonuna milyard manatlarla maddi ziyan dəy. Bunlarla belə Cəbrayl insanlarının Erməni vəhşiliyindən, Erməni zülmündən və qan içənliyindən şəhdiklərini hansı söz ölçüşə sığışdırmaq, nə iləsə müqayisə eləmək mümkün deyil. Gördüm ki, bir Erməni gəldi, dedi ki, orada bir qarpız var, get gətirin, kəsin yeyin. Getdim məşhur alim salım görüm insan başıdır. Kimisə başın kəsilər, Azərbaycanın başıdır. Görsən gələr də gecəki nəfər götlü apardılar, 50 axılı getdi, yox. Oradan buradan burda eşidilir ki, Erməni heykəlinin üstündən iki dənə Azərbaycan əsərin orada atıqla öldürülüblər. Oradan, atıflar, oradan, oradan yani qurban atıqla öldürülüblər, yəni qurban veriblər. Bu siyahıya diqqətlə baxın. İlk baxışda quru təsir bağışlayan bu rəqəmlərdə neçə-neçə ailənin taleyi var. Bəli, bu siyahı Cəbrayıl rayonu üzrə Erməni təcavüzü nəticəsində bir ailədən şəhid olanların siyahısıdır. Çabrayllar bir ailənin qardaşlarının, ata və oğullarının, ana və iki qızının, baba və üç nəvəsinin, ata, ana və üç övladının ağrısını yaşayırlar. İndi birbaşa eşidəcəyiniz olayın ağrısı kimi. İki qardaşım bir qardaşımın iki uşağı, overi qardaşımın da iki uşağı, mənim anam da bizim anamız, bir də mənim bir oğlum Bir də qonşu da bir gəlin vardı. Onun onun özü bir də uşaq vardı. Balaca uşaq, 5-6 aylıq uşaq vardı. Bir də o əhşəti günüdür. Balalarımı izə itirdik. Lapetə hamısını qırdılar. Yanımda vurdular. Kişi elə uşağın biri dedi, "Oymama dedim bala, bu saat hamı kaça gəyir?" Neyni? Kim mənatdadı? Tay dözüm bir də gördüm il onu yanım değildi dedilər. Tay bir öldürdülər anda. Bu körpə uşağım var deyəndə ki yaşadı. Evə qolundan tutdum, tulladım, gördüm məni də vurdular. Orda bizdən sonra o tərəfdə də ayrı lafetdə də öldü. Orda da ölüm vardı. Orda məsəlin orda da hər dəsa vardı bir qardaş gənc qızıdır, nişanlı qızıdır. Bir də ondan sonra şəhbə kəndindən var idi, ər arvadıdır, onlardır. Nə iş orada çox ölüm şoh oldu. Hardasa bizdən elə bir ki, 8 nəfər mənim lapetimdə qonşu da, 6 nəfər bizim ailə üzvlərimizdən, 6 nəfər və bir 2 nəfər dollardan 8 nəfər. Hardasa bir 15-16 orada ölüm var. Öldülə hamıda qaldı, hamısı da qaldı, heç kimi götürə bilmədi. Məgənim heçmən lazım heç, heç vaxtı unudub bilmərəm qadanaram. Gözüm qabanda paralarım beşində qartılar. Kainəmə yaradılar. Qonşunun bir qərlə vardı, onlar da laqətəmin məşrullarındır. Qalasında özündə qalındı şəlləy öldürdülər. Özü yaxından vururdular, elə bu 5-10 metr məsafədə. Otsada mənim 8 yaşım vardı. Heç vaq o mənim yadıma çıxmaz o hadisə. E, Təsəvvürə gətirin ki, e, ermənlərlə bizim aramızda 100 metr məsafə vardı. 100-150 metr. Onlar e, traktorun qabını çıxdı, əmin dediyi kimi. E, Traktoru gülləndirdilər və biz ölən öldüyü qalansa biz düşdük, qaçdıq. Bizim övladlarımızın nə günahı vardı ki, buna qarşı belə bir vəhşilik eladdılar?